Onun adı Azərbaycan rəqs sənətində silinməz izlər buraxıb. Böyük istedad və fədakarlıqla yadda qalan bir sənətkarın adı kimi yazılıb milli rəqs tarixinə. O, təkcə rəqqas yox, həm də rəqs sənətinin dərinliklərini dərk edən, onu yeni zirvələrə qaldıran bir sənət fədaisi olub. O, əslində rəqsin özü idi. Coşqun, etirazlı və möhtəşəm. Söhbət milli xoreografiya sənətinin banisi və böyük bilicisi, xalq artisti Əlibaba Abdullayevdan gedir. Ailə üzvləri, sənət yoldaşları ilə birlikdə onun xatirəsini yad etdik. Azərbaycan rəqs sənətinin əbədiyaşar simalarından biri, xalq artisti, rəqqas və xoreoqraf Əlibaba Abdullayevin ailəsi ilə görüşmək şansını əldə etdik. Bu görüş bizə böyük sənətkarın zəngin irsini, yaratdığı unikal rəqsləri və ruhunun hələ də yaşadığı isti ailə ocağını daha yaxından tanımaq imkanını verdi. Bu mücrünü anam üçün gətirmişdi Moskvadan. Anamın ad günü 8 Mart idi. Bu mücrünü gətirdi. Dedi ki, bunu sənə təbrik eləyirəm səni. Bunu gətirmişəm sənin üçün. Sonra dedi ki, bilsən nə var? Sən burada bundan istifadə eləmə. Mən bunu rəqsdə, bu mənə gərək olar. Ondan sonra onun Neftçi rəqs kollektivi var idi. Onu yaratmışdı o festivala getmək üçün 1957-ci ildə Moskvada keçirilən Ümumdünya festivalına. Və bu o kollektivdə bu futbolçu rəqsini qurmuşdu. Deməli, səhnədə oğlan sevdiyi qıza bu mücrünü təqdim eləyir, onu nəyləsə güman ki, təbrik eləyir, hədiyyə verir ona. Qız mücrünü qapağını açanda futbol marşı başlayır. Bu dəmdə orkestrda bu futbol rəqsini bərkdən çaldırır. Çünki zalda oturanlar var da, bu onlara çatmaz bunun səsi. Xalq artisti Əlibaba Abdullayev 1915-ci ildə Bakıda anadan olub. Erkən yaşlarından rəqsə böyük maraq göstərib. Onun bu sahədəki ilk addımları Azərbaycan Dövlət Rəqs Ansamblında başlayıb və qısa zamanda öz fitri istedadı ilə seçilməyə başlayıb. Rəqs ansamblında çalışdığı illərdə o, Azərbaycan milli rəqslərinin incəliklərini dərindən mənimsəyib, hər bir hərəkətində milli ruhu və hissləri ustalıqla əks etdirib. Filarmoniyada Azərbaycan Dövlət Mahnı və Rəqs Ansamblı 36-cı ildə o yaranmışdı. Üzeyir Hacıbəyev onu yaratmışdı. Atam o Filarmoniyada Mahnı və Rəqs Ansamblının yaradıcılarından biridir. Üzeyir Hacıbəyev 35-ci ildə. Atamı görür Abilov adına klubda. O vaxtı o rəqqas seçir. Filarmoniya, mahnı və rəqs ansamblı istəyir yaratsın, rəqqas seçir. Gedir rəqslərinə baxır bunları, oradan rəqqas seçir. O atamı seçir orada. Atamı seçir, deyir Əlibala, adını çəkir. Heç kəs danışmır. Yenə də deyir Əlibala. Atam axırı çıxır qabağa, deyir ki, Üzeyir bəy, bəlkə Əlibaba deyirsiniz, mən Əlibabayam. Hə, deyir, oğul, səni deyirəm, mən sənin, deyir, qartal kimi, şaliko deyirdi, şaliko rəqsində, deyir, oynamağı o görmüşəm. Odur ki, mən sənin adı çəkirdim. Onun ifasında qaytağı, yallı, tərəkəmə kimi milli rəqslər yeni nəfəs alıb, tamaşaçıları unudulmaz anlar yaşadıb.
Əlibaba Abdullayev sadəcə texniki cəhətdən mükəmməl rəqqas yox, həm də rəqsin ruhunu hiss edən, onu yaşadan bir sənətçi idi. Hər bir ifasında o, rəqsin personajını, onun daxili dünyasını tamaşaçıya çatdırmağı bacarırdı. Onun səhnədəki enerjisi, qaməti və plastikası tamaşaçıları valeh edirdi. Əlibaba Abdullayev təkcə Azərbaycanda deyil, dünyanın müxtəlif ölkələrində də Azərbaycan rəqs sənətini ləyaqətlə təmsil edib. O, beynəlxalq festivallarda və müsabiqələrdə uğurla çıxış edib, milli rəqslərimizin şöhrətini yayıb. Onun fəaliyyəti sayəsində Azərbaycan rəqsi beynəlxalq arenada daha da tanınıb və sevilib. Əlibaba Abdullayevin Azərbaycan kinosu tarixində də müstəsna xidmətləri olub. Səbuhi, Görüş, Olmasın bu olsun, Əhməd haradadır, Seyirli xalat, Dəli Kür, Ulduzlar sönmür, Əmək və Qızıl Gül və 20-dən çox bədii və sənədli ekran əsərləri onun rəqslərinə quruluş verdiyi filmlər sırasındadır. Ruhu şad olsun Əlibaba müəllimin, bugün biz onu yad edirik. Əlibaba müəllim dahi sənətkarı. Yəni Əlibaba müəllim bu necə ki Üzeyir Hacıbəyli bizim peşəkar musiqinin banisi idi. Əlibaba müəllim də səhnə quruluşunda olan bizim milli rəqslərimizin banisi idi. Yəni Əlibaba müəllim bu məktəbi qoydu, bizim üçün getdi. Əlibaba müəllim olmasaydı, elə bilmək olmazdı biz nə cür bir sənət yolunda olacaqdıq. Yəni Əlibaba müəllim çox istedadlı sənətkar idi. Həm rəqqas kimi, həm xoreoqraf kimi, həm baletmeyster kimi, həm pedaqoq kimi, həm insan kimi də çox gözəl insan idi. Yəni Əlibaba müəllimin qurduğu rəqslərdə 200-dən yuxarı qurduğu səhnə rəqslərində bizim milli ruh, milli kökümüz, milli ənənələrimiz, adət-ənənəmiz, folklorumuz, musiqimiz, milli geyimlərimiz, yəni milli rəqslərimiz bizim milli sərvətimizdir. Onun 30-cu illərdə bir çəkilişi var, Əminə Dilbazi ilə rəqs eləyirlər. Çuxada, ağ başlıqda, ağ uzunboğaz çəkmələrində elə gözəl rəqs eləyir ki, orada yəni onun rəqsi xoreoqraf tərəfdən quruluş verilən rəqs deyildi. Onun içindən gələn rəqs idi. O elə iti hərəkətləri ilə, dırnaq üstə oynamağı ilə, havadan tullanırdı, düşürdü dırnaq üstlərinə. Əminə Dilbazinin ətrafında bir gözəl rəqs canlandırırdı ki, yəni mən deyərdim ki, mən Qafqazda elə içindən gələn bir rəqqas görməmişəm. Yəni çox belə dahi rəqqas idi, həm də dediyim kimi xoreoqraf idi, verildiyi quruluşlarda. Bəli, Əlibaba Abdullayev sadəcə bir rəqqas deyildi. O, hərəkətlərlə hekayələr danışan, ruhunu səhnəyə köçürən əsl sənət seyirbazı idi. Onun qurduğu rəqslərin sayı hesabı yox idi. Hər bir rəqs sanki onun tükənməz fantaziyasının, dərin hissiyatının aynası idi. O, musiqini təkcə eşitmirdi, onu yaşayır, hər notu bədənində canlandırırdı. Quruluş verdiyi rəqslər isə sanki zamanın sərhədlərini aşaraq bugün də tamaşaçılara valeh edir. Azərbaycanın zəngin mədəni irsini dünyaya çatdırır. Bugün onun quruluş verdiyi rəqslərdən müasir xoreoqraflar da geniş istifadə edir. Ailə üzvləri ilə söhbət edərkən Əlibaba müəllimin təkcə səhnədə deyil, həm də evdə necə bir insan olduğunu daha dərindən anladıq. Onlar xatirələri təzələdikcə sənətkarın həm zəhmətkeş, həm tələbkar, həm də sonsuz dərəcədə mehriban və qayğıkeş tərəfləri üzə çıxdı. Ailəsi Əlibaba Abdullayevin sənətə olan bağlılığını, yaradıcılıq eşqini və hər zaman yeniliklər axtarışında olmasını böyük fəxrlə dilə gətirdi. Onlar qeyd etdi ki, Əlibaba müəllim evdə də rəqs haqqında düşünər, yeni ideyalar üzərində işləyərdi. Mənim atamın, Əlibaba Abdullayevin deməli fantaziyası çox zəngin idi. O nəysə görəndə birdən nəyisə görürdü, deyirdi ki, bu mənə lazımdır. O təqvim olurdu, o alırdı. Hər il, ilin axırında təzə ilin təqvim alırdı. Onun orada nə xoşuna gəlirdi? Orada görsün ki,
balaca şəkillər olurdu. Bir gün şəkildə, deməli, bu ovçular, Vasili Pirovun Rus, deməli, sənətkarının bu əsəridir. Bu, Rus sənətkarının əsəridir, Vasili Pirovun. Deməli, bunu təqvimdə bu görüb, cırır, qoyur özü üçün ki, bunu Vasili Pirovun bu şəklinə bu rəqs quracaq. Biz də bilmirik də, indi o filarmoniyada bu gedir, nə rəqsi qurur, nə edir, bizim xəbərimiz olmur. Bu bizi aparır ancaq premyeralara. Deməli, hansı rəqslərin, deməli, proqram verir, tutalım, bir adileyni üçün 2 adileyni proqram hazırlayırdı, verirdi. Deməli, orada biz də oturmuşuq, baxırıq parterdə, zanəves, bu pərdə bağlıdır. Pərdə açılır, zalda da hamısız oturub da, indi gözləyir ki, orada nə olacaq, pərdə açıldı. Pərdə açılanda, deməli, əl gedir bu şəkilə. Deməli, bu rəqqaslar, hamısı bax belə formada, necə burada, çanta ilə, ov tüfəngi ilə, bunlar biri saqqallıdır, biri nə bilim papaq başında, o biri nə belə. Bax, belə formada, elə bil ki, bax, bu şəklin, o əsərdəki şəkil oradadır, səhnədə. Bu, zalda oturanlar o saat əl gedir. Gürültülü əl gedir və bu şəklin o fantaziyasına onun ki, bizə rəqs göstərir o şəkillə əlaqədar. Təəssüf ki, Əlibaba Abdullayev 65 yaşında 1980-ci ildə vəfat edib. Lakin onun Azərbaycan rəqs sənətinə verdiyi töhfələr əbədidir. O, öz ifası və sənəti ilə gələcək nəsillərə böyük bir miras qoyur. Bugün də Əlibaba Abdullayevin adı Azərbaycanın rəqs sənəti tarixində qürurla xatırlanır və gənc rəqqaslar üçün bir ilham mənbəyi olaraq qalır. Əlibaba Abdullayevin xatirəsi onun yaratdığı ölməz sənət əsərlərində, davamçıları olan rəqqasların hərəkətlərində və ən əsası sevimli ailəsinin qəlbində yaşayır. Bu görüş bir daha sübut etdi ki, əsl sənətkar heç vaxt unudulmur. O, nəsillərdən nəsillərə ötürülən bir miras kimi yaşamağa davam edir. Əlibaba Abdullayev sözün əsl mənasında rəqsin özü idi. Coşqun, ehtiraslı və möhtəşəm.